Daşkəsən rayon icra hakimiyyətinin təşkilatçılığı ilə rayonun Heydər Əliyev mərkəzində Profesor Həcər Hüseynovanın, Vətən Müharibəsi şəhidi Gizir Orxan Cəfərlinin həyat və döyüş yoluna həsr edilən Şəhid Gizir Orxan Cəfərli kitabının təqdimat mərasimi keçirilib. Mərasimdə icra hakimiyyətinin əməkdaşları, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələrinin üzvləri, qazilər, ictimaiyyət nümayəndələri iştirak ediblər. Vətən müharibəsində iştirak edən və şəhid olan həmvətənlərimizin tanıdılması, onlar haqqında məlumatların toplanması və gələcək nəsillərə ötürülməsi istiqamətində işlərin Daşkəsən rayonunda da davam etdirildiyi vurğulanıb. Azərbaycan oğullarının qəhrəmanlıq sənnaməsinin təbliğinin böyük əhəmiyyət daşıdığı qeyd olunub. Təqdimat mərasimində Şəhid Gizir Orxan Cəfərli ilə bağlı xatirələr dilə gətirilib. Onun döyüşlərdə göstərdiyi igidlik və qəhrəmanlıqlardan danışılıb. Kitabın gələcək nəsillər üçün dəyərli bir vəsait olduğu diqqətə çatdırılıb. Belə bir oğlu olubdu ki, valla ata kimi tərifləsən biraz yaxşı çıxmaz, amma hamı bilir da ki, dost, qohum, rayon ictimaiyyəti, hamı bilir ki, Orxan necə olub, oğlan olubdu. Bir də onu deyə bilərəm ki, Orxan döyüşdə orada yaralanıbdı, erməni postunda, Kəlbəcərdə. Amma ki, necə deyim, zabit yoldaşını çıxardıbdı özü yaralı olduğu halda. Amma özü qalıb öz əskərlərinin yanında çıxmayıb. Oradan ki, mən öz qardaşlarımı qoyub gedə bilmərəm burada. Şəhidimiz Cəfərli Orxanla bir yerdə xidmətimiz olub, bir tavada xidmət eləmişik. Baxmayaraq indi döyüşdür, hələmiz bir yüksəklik istiqamətlərdən yəni döyüş tapışımız belə olub. Bugünkü gün, bəli, bu kitabı ərsiyə gəlməsində əziyyəti olan hər bir kəsə öz minnətdarımı bildirirəm. Sağ olsunlar ki, bu kitabı ərsiyə gətirib bizim şəhidlərimizi, qazilərimizi xalqımıza tanıdır, bütün dünyaya tanıdırlar. Onların fədakarlıqları əvəz edilməzdir. Bu kitablar onların fədakarlığı qarşısında çox azdır. Mən hesab edirəm ki, biz bu layihəni davam etdirəcəyik və silsilə tədbirlər həyata keçirəcəyik. Mənim düşündüyümə görə ən böyük kitabı bizim şəhidlərimiz özləri yazdılar. Bəlkə 3000 səhifədən ibarət bir Azərbaycan tarixini yazdılar və hər səhifəsi bir şəhidin xatirəsinə həsr olunur. Məktəbdə işlədiyim dövrlərdə 6 il Orxanın müəllimi olmuşam. Bugün mənim üçün çox qürurlu, çox xoş bir gün oldu ki, mənim dərs dediyim şagirdin kitab mərasimin, təqdimatı mərasimində iştirak elədim. Orxan təbiətcə çox sakit, çox mərifətli, qanacaqlı və nizam intizamlı bir şagirdidir. O həmişə məktəb illərində yoldaşlarını nizam intizama tələbi çəkirdi. Yəni, o illərdən hiss etmək olardı ki, Orxanın gələcəkdə çox yaxşı bir hərbiçi kimi, çox vətənini sevən, vətənə ləyaqətli bir oğul olacağı hiss olunurdu.